Bizə yeni qoşulan tamaşaçıları bir də salamlayırıq və xatırladaq ki, bugün tənha qadın problemini müzakirə edirik. Bayaqdan verilişimizin birinci hissəsində biz bu kateqoriyanı müəyyənləşdirdik, kimlərə daha çox tənha qadın deyirlər, amma müəyyən mənada özünü tənha hiss edənlər də bizə zəng vura bilib problemini deyə bilərlər. Ən azından Facebook səhifəmizdə var, buradan da müraciət edə bilərsiniz və o səhifəmizdə də həyata baxış yazısı yazılıb və oradan tanıyacaqsınız. Bir tamaşaçı xəttdə var deyəsən telefon xəttində. Eşidirik sizi. Alo. Larisa xanım, bizi eşidirsiniz? Alo, eşidirəm. Buyurun, eşidirik sizi bizdə. Salam əleyküm. Əleyküm əsalam. Əvvəla hamınızı salamlayıram. Və sonra demək istəyirəm ki, çox gözəl bir mövzuya toxunmuşsunuz bu günkü dinlə. Mən bir tənha qadın olaraq onu demək istəyərdim ki. İlk öncə mənim sualıma cavab verin. Özünüzə niyə görə tənha qadın deyirsiniz? Necə müəyyənləşdirmisiniz bunu? Necə? Çünki 1979-cu təvəllüddən, 1995-ci ildə ailə qurdum, uğursuz ailə. 96-da evladım oldu. 97-də də ayrıldım yoldaşımdan. Hə, yəni boşanmışsınız, həyat yoldaşınız yoxdur, bir övladla qalmışsınız. Bir övladla qaldım, elə oldu ki, bir övladımla da uzaq qaldım, anamdan da uzaq qaldım. Necə deyim, ailəm, bütün qohum əqrabadan da uzaq qaldım. Çünki bizdə Şəmkir rayonudur. Biraz Şəmkir rayonunda pis baxırlar yoldaşından ayrılmış qadına, evinə qayıtmış qadına. Yəni bizim sorğumuzdakı məsələdə cəmiyyət və dedikodu məsələsi sizdə də birinci ön plana çıxır. Bəli, bəli. Buyurun. Ondan sonra məcbur qaldım, rayondan çıxmalı oldum. Gəldim Bakı şəhərinə. İnanın ki, indi 2012-ci ildə, yəni inanın ki, bugünkü günə qədər mən müxtəlif obyektlərdə asistan işlədim. İnanın, günü 10 manatdan ayda 300 manat pul, biraz böyük işlədir məbləq. Amma inanın ki, bu mənim təkcə 200 manat kirayə pulu deyil. Geriyə qalır 100 manat, o da işıq pulu, qaş pulu, marşrutka pulu. Çox çətindir mənim üçün. Hansı obyektlərə də getmişəm ki, 10 manatdan artıq pul vermirlər. Biraz da birisini deyəm, pis baxırlar. Asistant da işləsən, baxırsınız ki, nə biləm, dedikodular. Larisa xanım, əsasən necə pis baxırlar? Onu bizə izah edə bilərsiniz. Yəni, sizin getdiyiniz yerdə sizə kişi həmkarlarınızın münasibətindən, yəni qonum, qonşu, ətraf, cəmiyyət, yəni əsasən siz zərbəni hardan görürsünüz? Əsasən zərbəni... Qonşulardan. Eşit, səs rejissorundan xayiş edirəm, bu səsi normal versin, Efra, biz eşidək. Buyurun. Ən çox mən zərbəni öz qohumlardan görürəm, qonşulardan görürəm. Məsəl üçün, qısa sizə bir nümunə verim. Çox qısa amma, buyurun. Aha, məsələ, mən asistant işləyirəm, düzdür. Eyni obyektdə işləmirəm ki, bugün bu obyektdə işləyirəm. Əgər görürəm ki, qaynə eləmir vaxt barəsində və yaxud da maaş barəsində, məcburam başqa bir obyektdə gedim asistant işləyim. Bu da o deməkdir ki, mənim arxamda, məsəl üçün, bir dənə taksi gəlirsə, sabah ayrı bir taksiyə zəng edirəmsə, gəlirsə, məsəl üçün deyirəm, və yaxud da müdür maşın göndərirsə arxamda. Bu bilsinədir, dedikodlara səbəb olur. İnanın ki, həqiqətən asistantlıq eləməyə gedirsiniz. Amma inanın ki, başqa söz söhbətlər olur. Bu da mənim üçün çox böyük zərbədir. Bilmirsən, neyinəsən? Asistantlıq işləyirsən dedikodu, evdə oturursan dedikodu, cəmiyyət içində çıxırsan dedikodu. Yəni, inanın ki, doğrudan da tək qadın üçün çox böyük problemdir bu. Yəni, neyinəmək lazım, heç özüm də bilmirəm. Dışlanırsan, türklər demiş ki, cəmiyyətdən də, qohum əqrabadan da, qonu qonşudan da, inanın pis baxırlar. Larisa xanım, siz daha çox cəmiyyətdən dedikodudan mı şikayət edirsiniz, yoxsa işsizlik maddi problem? İkisinin arasında seçsək, siz hansını daha sizə toxunan? Maddiyyətdən, əlbəttə ki, maddiyyətdən. Yox, maddiyyət siz daha çox... Hal-hazırda tənha qadın, hal-hazırda. Həqiqətən, ata, qardaş, ana, bacı, heç kəs yana yaxın durmur, məsəl üçün. Qohum əqrabada hamısı özünə, bir tək özüm öz ayağımın üstündə durmağa cəhd edirəm. Bu da tək qadınam, bu da demək ki, tək ələm, səs çıxmır. Larisa xanım, sonuncu bir sual verirəm sizə, qısa cavab verin. Və sizin övladınız hanı? Anamın yanında yaşayır. Ananız əlinizdən alıb övladınızı? Sayılır. Niyə? Çünki sizə pis baxdığıları üçün, cəmiyyətin pis baxdığı üçün sizin əlinizdən alıb? Yəni, sizi hesab edirlər ki, siz o uşağı normal yetişdirə bilməyəcəksiniz. Ona görə mi? Bəli, bəli. Açıqcası budur.
Aydındır. Çox təşəkkür edirik sizə. Minnətdar ki, qoşuldunuz və səmimi etiraflarınızı elədiniz. Baxın, hər kəs bunu eşitdi və biz 21-ci əsrdə yaşayırıq, 2012-ci ildir və bu nə təfəkkürdür, bu nə düşüncə tərzidir ki, artıq insanlar hər hansı bir bədbəxt hadisə qarşısında tək belə qalmağa qorxurlar ki, cəmiyyət ona necə baxacaq. İnsanlar hətta belə razıdır ki, evində əri tərəfindən öldürülsün. Çünki xəbərlərdə biz çox sujetlər görürük ki, əri öz həyat yoldaşını öldürdü. İnsan ölmə belə razıdır, amma o tək qalmağı heç vaxt seçmir. Cəmiyyətin dedikodusundan bax, bu cür hallara düşməməyə görə. Yəni, siz bunu nə ilə, bu cəmiyyətin bu düşüncəsini, bu baskısını, bu yanaşmasını nə ilə əlaqələndirirsiniz? Baxın, istəyən başlaya bilər, buyurun, mən istəmirəm sizə. Buyurun. Deməli, Rəmal bəy, bir şey deyim sizlə bu məsələ ilə bağlı. 2010-cu ilin 2010-cu il üzrə aparılan statistik göstəricilərlə 2011-ci il arasında müqayisədə ailə içi şiddət nəticəsində qadınların öldürülməsi 30% artıb Azərbaycanda. Bu ciddi bir rəqəmdir, 30%, yəni insan həyatıdır bu. Bayaq Svetlana xanım da qeyd elədi, təbii ki, birbaşa sosial statusun düşməsi ilə əlaqədardır. Ona görə ki, cəmiyyətdə sosial status düşdükcə, insanlar dolanışıq çətinlədikcə aqresivlik artır və bu aqresivlik də təbii ki, cəmiyyətin ən zəif təbəqəsinə qadınlara münasibətdə daha çox bir üzə verir özünü, təbii ki. Biz bir sorğu aparmışdıq Azərbaycan üzrə və deməli, Azərbaycanda qadın problemləri ilə bağlı Azərbaycan ərazisini 5 bölgəyə bölmüşdük. Çünki Azərbaycan bu milli kimliklərin yaşamağı ilə bağlı, müəyyən o sosial vəziyyətə görə qadın problemləri bir tərəfində aktual olan qadın problemi, o bir tərəfində heç aktual deyil. Məsələn, Canub bölgəsi üzrə erkən nikahlar 60%-in üzərindədir. Xanım da erkən nikahlara aid idi. Ona görə deyirəm, 16 yaşında evlənmişdi. Yəqin ki, siz fikir verdiniz. Ondan sonra şimal tərəfdə təhsildən yayındırma daha aktualdır. Gəncəbasarda qadın alveri daha aktualdır. Yəni, bütün bu problemlərin hamısını araşdıranda təbii ki, kökündə sosial statusun düşməsi dayanır. Mən bir şey qeyd edeyim, bir yazı da mən bununla bağlı yazmışdım. Orada bir cümlə çox təqdir olunmuşdu. Azərbaycanda qadınlar ana bətnində ikən artıq zorakılığa məruz qalırlar. Çünki imkanı olmayan ailə sadəcə bir övlada sahib ola biləcəksə oğlan uşağını seçir. Sonra bir imkanı olmayan ailə iki uşağından birinə təhsil verə bilərsə oğlan uşağını seçir. Əgər dolana bilmirsə, vəziyyəti çətindirsə qızını 13 yaşından evləndirir. Amma heç oğlunu 13 yaşından evləndirən yoxdur. Amma erkən nikahların və təhsilsizliyin təhsildən yayınmanın iki problemi tənha qadınlar, tamamilə tənha qadınlara məhkum eləyir. Bir məsələ də var. Psixoloji məqamını soruşaq. Mən məsələyə tamam başqa cür yanaşmaq istəyərdim. Bilirsiniz, Rəmal bəy, var tənha qadın, var özünü tənha qoyan qadın. Mən hesab edirəm ki, indi bizə zəng vuran qadın özünü tənha qoyan qadındır. Təsəvvür edin, əgər ana nəvəsinə baxmağa özünün boynuna götürürsə, niyə o öz övladına imtina eləyib? Bilirsiniz, burada qaranlıq məqamlar çoxdur. Və mən düşünürəm ki, bir cavan bir gəlinin Bakı şəhərinə gəlir, belə ofisiyan işləməsindən daha çox, Şəmkir rayonu mən elə bilirəm, axar-baxarlı məhsuldar bir yerdir və orada da özünü realizə eləyə bilərdi. Kənd təsərrüfatı ilə, müxtəlif məişət xidmətləri ilə, müxtəlif sahələrdə. Bilirsiniz, özünü tənha qoyan qadınlarımız mənə gəl ki, daha çoxdur və onlar özlərinin xarakterində olan xüsusiyyətləri cəmiyyətdə axtarırlar bu günahı. Buna görə də mən düşünürəm ki, ailə təbiəsində bu şeylər nəzərə alınmalıdır. Bəs cəmiyyətin yanaşması niyə belədir? Yəni, sizcə onlar haqqı edirlər mi? Qazanırlar mı onu ki, cəmiyyət onlara baxır? Yadınıza gəlsin, biz əvvəlki verilişlərimizdə bu söhbətlər olmuşdu və mən demişəm ki, başının üstündə əri olan qadın müstəqil qadındır. Baxmayaraq ki, o qadın elə gəlir ki, o müstəqil deyil. Amma əri olmayan qadın müstəqil qadın deyil. Dediyi kimi, onun salam verən əmsi oğlu, dayısı oğlu haqqında da hətta fikirləşə bilərlər ki, bu niyə ona salam verir? Qaldı ki, yad kişilər. Ona görə qadın çalışmalıdır, ailə qursun, ailəsini qoruyub saxlasın, nəyə bahasını olur olsun. Mən qəbul eləyə bilmirəm. Bilirsiniz, övladını anasına verib gəlib Bakıda işləyərək övladına nə isə verirsə, əgər düşünürsə nə isə verir, mən elə bilirəm, heç nə vermir.
Yox, mən da ana razı deyiləm. Heç şəxsi razı deyiləm Sinan. Sizin şəxsi fikriniz. Mən düşünürəm ki, nəyin bahasını olur olsun, övladını yanında böyütməlidir. Həmin o qadın harda olur olsun, yanında böyütməlidir. Bakıda gəlib, ofisiant işləyə bilər. Bakıda onu işləyə bilər. Amma öz rayonunda ofisiant işləyə bilməz. O imkansızlıqdan gəlib Bakıya. Şəmkir o qədər, Şəmkir başqa rayon deyil. Yəni söhbət burada rayondan ümumiyyətlə mən düşünürəm ki bu xanımın özündə də az günah yoxdur. Onun valideynləri arasında münasibətlər necə qurulur? Mən bu qadını bəli, mən bu qadını özünü tənha qoyan qadın hesab edirəm. O tənha qadın deyil. Mən qətiyyən razı deyiləm. Siz nə görə razı deyilsiniz? Mən ona görə razı deyiləm. Birincisi xanım o onun öz seçimidir. Şəmkirdə qalmaq istəyir və yaxud Bakıda öz yaşamaq istəyir. Bu xanımın seçimidir. Biz vətəndaşın seçiminə qarşı necə gedə bilərik? İkincisi, istəyir bu bölgənin adı Şəmkir olsun, istəyir nə olursa olsun, bölgələrdə vəziyyət tamam başqa cürdür. Bunun təhsili yoxdursa, bu orada yəqin ki, bu orada bir neçə təşkilata müraciət edib iş tapmaq istəyib. Biz bunun qınamayaq. Qınamaq ən axırda. Amma ki o uşaq cəmiyyəti qınıyırsa, cəmiyyəti qınamır. O sadəcə deyir ki, mən işləyib öz başımı saxlamaq istəyirəm. Amma bundan ötürü mən hər zaman təpki olur. Mən bir sözü demək istəyirəm. Tamam, başqa məsələdən danışmaq istəyirəm. Qısa deyək, sonra Fazıl Məmmədə söz verək. Bax, mən bu deməli onu demək istəyirəm ki, mən Amerikada sosial rifah təhlükəsizlik fənnini tədris edirəm. Orada bir çox Avropa ölkələri ilə o sosial rifahı mən müqayisə eləmişəm. Və çox maraqlıdır. İlk dəfə bilirsiniz ki, könüllülər şəkildə sosial rifahlar olur. Bayaqları Fazil müəllim də dedi ki, bunu kilsə eləyib, bunu bizdə bu mədəniyyət yoxdur. Heç bir mən görməmişəm ki, hər hansı bir məscid, hər hansı bir qadını, əgər o qadın ora üst tutarsa, ona başqa təkliflər olar, nəinki kömək eləmək. Yəni, ümumiləşdirir, çox xahiş edirəm. Yəni, bildiyim, gördüyümdən, eşitdiyimdən deyirəm. Yəni, mollalara üst tutub, onlardan kömək istəmək olmaz. Bu, təbii, hər mollaya aid deyil və ya hər din xadimə aid deyil. Hər halda bu çoxluq təşkil edir. Deməli, o vaxtları Avropada da, Amerikada da dövlət səviyyəsində sosial proqramlar tərtib eləyəndə, sosial proqramların həyata keçirilməsi üçün təkliflər parlamentdə və yaxud da ki, prezident səviyyəsində təklif olunanda, birinci növbədə buna qarşı təzyiqlər oldu. Fikirləşdilər ki, bu əhalinin arasında bir mənalı qarşılanmadı. Bəzilər dedi, bu konstitusiya ziddir. Çünki işləməyəcəklər, təqaüdə çıxacaqlar. Nə olacaq, nə olacaq? Bunun fəsadları mən saymaq istəmirəm, vaxtımız azdır. Amma o zaman onlara belə cavab verdilər ki, bu işlə məşğul olan, bu işin üzərində olan adamlar deyir, xəstəlik başlanğıcında daha çox müalicə olunandır, nəinki epidemiya şəklində olanda. İndi əgər bu qız, bu bizə zəng eləyən qız, bu bizdə epidemiya halını alan bir haldır. Yəni, bu bir dənə qız zəng elədi. Minlərlə belə qızlarımız var ki, çarəsizdirlər, tənhadırlar. Nə valideynləri tərəfindən, nə hökumət tərəfindən dəstək görmürlər. Biz bunları qınamaq əvəzinə, biz bunlara başqa yollar, bəlkə mənim gücüm yoxdur, mən universitet müəllimiyəm. Amma güclü təşkilatlarımız var. Qoy onlar bunlara baxsınlar. Bu bığburuma kişilər ki var, hər yerdə işləyə bilərlər. Onlara bu qədər maaş verəncə, onların bir kişiyə verdiyi maaşın üç bu cür qadına versələr və onları işlətsələr bu şirkətlərdə. Mən inanmıram ki, bugün elə bir iş var ki, bizim texnologiyamız bu dərəcədə inkişaf edib ki, hər hansı bir işi kişi bacarsın, qadın bacarmaz. Buyurun, Fazıl müəllim. Yəni, istər cəmiyyətin yanaşması baxımından, istər xanımların sözlərini... Təbii ki, bu cəmiyyətin yanaşması mənə Molla Nəsrəddinin məşhur lətfəsini xatırlatdı. Uzun qulağın üstündə də gedəndə, yanında da, arxasında da, qabağında da eyni dedikodudur, eyni yanaşmalardır. Ona görə də, yəni, bu cəmiyyət də deyəndə biz biraz dəqiq qiymətləndirməliyik. Azərbaycanda ayrı-ayrı təbəqələşmə faktoru ortaya çıxmadığına görə cəmiyyət xaotik bir insan yığınından ibarətdir. Konkret, məsələn, universitet müəllimləri bir həmkarları yoxdur, taksi sürücüləri həmkarları yoxdur, hansısa bir o gildiyalar formalaşmayıb, hansısa ixtisas sahiblərinin bir-birinə dayanışması yoxdur, birinin hüququ, bərbərlərin yoxdur, o birlərin yoxdur. Bu, sivil, müasir Avropa cəmiyyətlərində bunlar olduğuna görə, hər kəs öz baqqalların yoxdur, hər kəs öz sahəsində olan problemləri daha yaxşı görür və burada bir-birinə dəstək vermə imkanları genişlənir. Mən, məsələn, Əhmətlidə yaxud da Bakının hansısa bir cüşəsində, hansısa ac adam haqqında məlumatım olmaya bilər.
ya işsiz adam haqqında, yaxud da deyək ki, atılmış, təhqir olunan adam haqqında məlumatım olmaya bilər. Demə bu cəmiyyətdə təbəqələşmə və ayrı-ayrı peşə sahiblərinin müəyyən dərəcə həmrəylik sisteminin formalaşması vacibdir ki, bu məsələlər ortadan qalxsın. Amma bütün bu məsələlərin kökündə konkret insanın günahı durmur. Aha. Vətəndaşın günahı durmur. Yer edilən sosial siyasətin nə dərəcədə effektli olub olmaması durur. Demə, sosial siyasətdə o vətəndaşa qədər gedib çata bilməyən elə məqamlar var ki, bu məqamları düzəltmək lazımdır. Bu nöqsanları düzəltmək lazımdır. Bu nədən ibarətdir? Birinci, Azərbaycanda biz yeni bazar iqtisadiyyatı sistemində yer alan bir ölkə kimi mütləq özəl sektoru təşviq eləməliyik. Özəl sektor güclənəndən sonra bütün iş adamları maraqlıdırlar ki, cəmiyyətdə ucuz iş qüvvəsini cəlb eləsinlər öz istehsalına. Amma bu istehsal üçün sən təşviq eləməlisin. Məsələn, təşviq nədən ibarət ola bilər? İş adamına sən əgər təşviq eləsən ki, 100 nəfərdən 200 nəfərə yaxın qadını, tənha qadını, sahibsiz qadını, himayəsiz qadını kim işə götürürsə onu bir il vergidən azad edirəm. Siz görün, nə qədər böyük sahələr açılar. Bu insan məcbur olar, bu kəndlərdə böyük əksəriyyəti hərə qabağına bir kola qoyub, bir kiçik bir biznes taxta qoyub. Orada demək, qız uşaqları 10-12 yaşından oturub peçenya satırlar, kola satırlar. Oğlan uşaqları böyük əksəriyyəti məktəbə getmir. Kənd yerli, rayon yerlərində yolun kənarı ilə keçəndə maşının yağını dəyişmək, süni o saxta tulkalarda düzəldib, gözləyirlər səhərdən axşama qədər bir maşın dayanıb, bundan nəsə alacaqdır. Bunlar böyük əksəriyyət təhsilsizdir. Bunlar sabahları dilənən uşaqlardır. Sabahları küçədə maşınlarımızın şüşəsini silib 10 qəpik, 15 qəpik istəyən və təhlükəsizliyini nəzərə almayan bir maşının sabah çarpması ilə həyatını itirəcək uşaqlardır. Yəni bu məsələ mən təkcə qadın, ayrıca qadın problemi kimi götürmürəm. Aydındır, təbii. Qanunvericilikdə bu istiqamətdə məsələn nələr eləmək olar? Bizdə ahıllar haqqında qanun var. Yəni ki, ahılların müəyyən qayğısına qalınması istiqamətində qocalar evi şəbəkəsi kifayət qədər ciddi şəkildə formalaşır. O xanım demişdi ki, qocalar evindən başqa hansı təklifimiz var? Bəli, başqa təklif qanun verdikdə, bizdə gender bərabərliyi haqqında qanun qəbul olundu. Bu işləmədi. Nədən işləmədi? Çünki cəmiyyətdə söylədiyim kimi, hüquqlar təkcə dövlət tərəfindən veriləndə tanınmır. Hüquq insanın içindən başlamalıdır, içində həzm olunmalıdır. Cəmiyyət artıq o hüquqa başqa cür sayğı göstərməlidir. Yəni, sən deyək ki, kiminsə yanında istənilən vaxt siqaret çəkə bilərsən, oruçlu adamın yanında bir siqaret çəkəndə bu Türkiyədə bu mədəniyyətsizlik sayılır. Amma Azərbaycanda çox rahatlıqla bunu çəkirsən. Bu qanunla qadağa yoxdur. Amma bir mədəni bir yanaşmadır, artıq başqasının hüququna hörmət eləmə anlayışından. Aslında çox gözəl bir söz dedik. Yəni, dövlət səviyyəsində verilsə belə, əgər içimizdə bu yoxdursa, onu biz yenə alabilməyəcəyik. Ona görə də bizdə, demək, bir nümunə sizə deyəcəm, bu Nazirlər Kabinetinin son hesabatında mən ona rast gəldim. Demək, fiziki cəhətdən qüsurlu uşaqların sayı rəsmi sənətdən götürür, 38% artıb son ildə. Bu nə deməkdir? Yəni ki, artıq doğum evlərindən başlayan problemlər var. Demək, uşaqların ana bətnində olarkən, mən bunu söylədim, Rusiyada 25 min manat rubl vəsait ayırırlar ki, uşaq ana bətnində olanda ona artıq vəsait qoyulur. Yəni, artıq onun malicəsi, onun sağlam böyüməsinə... Bizdə mütləq doğuşdan sonra bu məsələ həyata keçirilir. Bu nə deməkdir? Üzr istəyirəm, yekunlaşdırım sizə. Demək, bu nə deməkdir? Demək, biz insan artıq dünyaya gələndən sonra bizim üçün fakta çevrilir. Amma normal Avropa cəmiyyətlərində, dünyaya gəlməmişdən qabaq artıq onun ilkin rüşeyimində bu insan kimi baxılır. Və budur fərqlər. Ona görə də tənha qadın məsələsində də mən düşüncəm budur ki, təşviq eləsələr, qısa müddətdə özəl sektor inkişaf eləsə, özəl sektor qayda qanunla işləsə, o negativ məsələlər ortadan qalxsa və təşviq olunsa ki, sən bu qədər şəhid ailəsindən 10 nəfər işə götürsən, sən deyək ki, müharibədə yaralanmış insanın övladını götürsən,
yaxud da filan qədər iş yeri açsan qadınlar üçün, bu problem özündən həll olunur. Çünki kişi üçün asaddır. Gedirəm birin bağında işləyirəm. Heç müqaviləsiz asıl bunu rahat. Telefon xəttində tanışımıza həm hər biz qısa eləyək. Qanunda nəzərdə tutulsa da iş adamının imkanı yoxdur. Fazil bəy, bu məsələ bizim cəmiyyətə işləmədiyinə görə mən düşünürəm ki, insan öz qayğısını özü qalsın. Mentalitetdə bu var, dedikodu da olacaq. Müdafiə edən yoxdur. O sizin sadaladığınız məsələlər təbii ki olsa yaxşıdır. Amma bugün uşaqlara müavinətlər verilir. Heç olmasa. Əgər bu xanımın uşağına bir ayda bir 100 manat müavinət verilsə, bu ona köməkdir, yoxsa yox, niyə vermirlər? Söhbət ondan gedir ki, bu eləmir də. Tamaşaçımız var, eşidirik sizi. Görək, bu xanım özünü hansı istiqamətdə tənha hiss edir. Alo, eşidirik. Alo. Bəli, buyurun. Salam, hər vaxtınız xeyir. Sizin də, buyurun. Bəli, mən də özümü tənha hiss eləyirəm. Mən də tənha qadınam. Nəyə görə mən... bunu deyirsiniz? Nəyə görə bunu siz hansı kriteriyə? Çünki mənim də bir evladım var. Mən də onu tənha böyütmüşəm. Düzdür, o dedikodular deyirlər. O dedikodular həmişə də olub, olacaqdı. Mənə də olub. Olub vaxtında, necə deyərlər, söz də atan olub. No, adam, insan gərək özünə birinci qiymət versin. Əgər insan özünə qiymət verirsə, onda ona heç kəs heç nə deyə bilməz. Birinci növbədə. Mən də öz evladımı çox çətinliklərlə böyütmüşəm. Düzdür, iki dəfə işdən çıxarılmışam. Bir dəfə 97-ci ildə çıxarılmışam işdən. Və əsas nə göstərirlər çıxarılmışam? Yəni, kimsəsiz olduğunuz tənha? Göstəriblər ki, düz götürəcək. İzavodda iş yox, dayanıb götürəcək. Düzdür, bizi aldatdılar. İkinci dəfədə bizi yenə də işdən, bu pivə zavodundan danışıram, Baltikadan. Aha. Bizi bir də onlar çıxartdı. Nə var ki, qadınları işdən çıxartdılar. Bir mən yox, məni ilə bərabər 4-5 qadınları çıxartdılar. Onu fikirləşmədilər ki, axı bu qadın tənhadır. Bu səhərlə gedib necə dolana bilər? Mənim oğlum universitetdə oxuyur. Mən onda dedim onlara ki, nə qədər mən xahiş elədim ki, mənim heç olmasa qoyun, o uşaq məktəbi qutarsın universiteti. İndi mənim oğlum magistraturanın axırıncı kursunda oxuyur. Bir də o tənha qadınlara mən onu demək istəyirəm ki, o uşaqlarını verməsinlər heç kimə. O uşaq hərlə böyüyəndən sonra o anasına necə baxacaq? Necə ananı istəyə bilər o? Mən də bütün əzablardan keçmişəm. Mən bütün əzabları, necə deyərlər, bütün analar, o tənha qadınlar kimi o əzablardan mən keçmişəm. Necə keçmişəm ki, ona görə ki, mən özümü yox, uşağı fikirləşmişəm bir şey. O qadınlar ki var, özlərini fikirləşirlər. Olub, çox gözümün qabağında olub. Onlar ki, qoyurlar uşaqlar, ancaq onlar özlərini fikirləşirlər. Qorxmasınlar. Mən xadimə də işləmişəm uşağıma görə. İşdən çıxarılandan sonra. Hər bir işə əzləmişəm ki, tək ki, mənim uşağım məktəbi qutarsın. Ay, bəs sizin həyat yoldaşınız, sonra yəni yaxınlarınız? Oh, mənim həyat yoldaşım, uşaq, 3 yaşı var idi uşağım. O bizi qoyub gedəndə. Mən ondan sonra tək böyütmüşəm uşağı. Bir dəfə bir verilişin birində, Rövşanı Bekdaşının verilişində bir nəfər kişi veriliş, adı yadımdan çıxıb. O dedi ki, mən tənha qadının böyütdüyü oğlanlara, ya qızlara, ya uşaqlara da mən yaxşı baxmıram. O necə baxmaya bilər ki, mənim oğlum tərbiyədə də tərbiyəli. Nə sigaret çəkir, nə içki içir, ağıllı uşaqdır, tərsinə gedir, gəlir, heç bir pozğunluğa qoşulmur. O kişinin mən nifrət elədim. Mənim yerimə bir nəfər qadın düşdü, o kişini yerində oturtdu. Yaxşı. O mənə çox yaxşı təsir elədi. Yəni cəmiyyətin əslində yanaşmasıdır. Tənha qadın olanda bir uşağı tərbiyəli böyütmür. Atalı, analı uşaqlardan mən onu çox gözəl böyütmüşəm. Aydın, yəni yanaşmanı əslində siz deyirsiniz ki, cəmiyyətdə bax bu cür yanaşma var. Bəli, bəli, düz danışmadı o kişi. Ancaq o qədər mən düşə bilmədim. Bir nəfər qadın düşdü, o kişini oturtdu yerində. Təşəkkür edirik. Çox sağ olun, xan, minnətdarıq. Və dediyimiz kimi bizim bax yazılarımız gəlir bura. İnsanlar öz fikirlərini deyirlər. Ona keçməzdən və rejissorumuzdan da xahiş edirik. Orada bir sujet var. Onu hazırlasınlar. Birazdan onu təqdim edərik. Bütün qonaqlarımızı salamlayır. Bayramlarını təbrik edir. Niyamətdin Orduxanlı. Və soruşur ki, bu məsələ dövlət konkret hansı addım atmalıdır bu məsələdə? Bayaq Fazil müəllim təkliflərini bildirdi. Amma indi birazdan soruşaq ki, konkret hansı addımlar atılmalıdır? Və hər qonaq da öz fikrini soruşarıq. Sonra ikinci bir Rəşid Rumzadə də adında bir tamaşaçımız bizə yazıb ki, bu məsələdə əsasən bu məsələdə insanlar cəmiyyətdən qorxur, tənha qadınlar birinci növbədə cəmiyyətdə gender stereotipləri aradan qalxmasına ehtiyac var və ikincisi məişət zorakılığı məsələsi bugün narahatçılıq doğuran bir məsələdir məişət zorakılığı.
Və bir sürətli də sizə istəyirik təqdim eləyək ki, ən azından doğrudan da bəlkə də mənə elə gəlir, amma sözün hər mənasında mən onu tənha qadın hiss edirəm. Çünki o uşaq evindən çıxmış bir qadındır, sonradan ailə həyatı qurub. Ən yaxşısı öz hekayəsini özü danışsın. Bu, mənim daha əvvəlki proqramlarımın birində bu yayınlanıb. Amma ehtiyac bildim ki, burada da yayınlasa məncə yerinə düşər. İzləyək. Yəni, internetdən çıxar-çıxmaz deyək ki, çıxmamdan 2 ay öncə, məktəbi bitirməkdən 2 ay öncə mən ailə həyatı qurdum. Padruqamın şəklinə baxıb görmüşdü, xoşuna gəlmişdi. Demişdi ki, mən internatdan evlənmək istəyirəm və mən istəyirəm ki, bu qızla evlənim. Və belə yəni, adət ənənəsi ilə. Sənin bəxtin gətirib demək olar? Bəxtin gətirib demək olmaz. Mən hevsləndiyim odur ki, mən yaxşı oxuyurdum. Çox yaxşı oxuyan uşaqlardan biriydim. Və mənim də öz arzularım var idi. Təhsil alım, yaxşı işlə özümü təmin edim. Çöldə qalmayayım deyini, ya məktəb bitirdikdən sonra mən hara gedəcəm, o fikirlərlə mən məcbur olubərə getdim və təhsil almadım. Əlbəttə ki, talih ikinci zərbəsində mənə vurdu. Həyat yoldaşımı itirdim. Artıq 10 ildir ki, həyat yoldaşımı itirmişəm. Bir oğlum var, 13 yaşında. Yəni, mən öz həyatımı ona bağlamışam. Amma yenə də hevsləndiyim odur ki, gərək ki, təhsilim olardı. Qadın üçün təhsil nədir? Bir xanım üçün? Mənə elə gəlir ki, məsələn, var bəziləri var ki, deyir, qadın təhsil nədir? Oxusun, otursun evdə. Amma və oxumasın, ev işinə məşğul olsun. Amma mən onun əksinəyəm. Bax, təhsil mənim kimi qadınlar üçün lazımdır. İndi yoldaşım yoxdur. Mən ikinci ailə həyatı qura bilmirəm. Təhsilim olsaydı, indi əla işim olardı. Və öz savadım və uşağımı yox. Mənim kimi, bəli, bir çoxları var ki, onlar da ailə qurdular və indiyənə kimi ailələri ilə yaşayırlar. Hətta xarici ölkələrə belə getdilər, xaricə belə ərə getdilər, yəni. Onların bəxti gətirir deyə bilərəm. Amma elələri də var ki, onlar da mənim kimi tək ana olara uşaqlarını döydürlər. Və hətta bizim işlərimizin elələri var ki, uşağını aparıb, o çətinliyi çəkiblər, interneti çəkə-çəkə. Onlar öz uşaqlarını da aparıb qoydular o internetlər. Yəni, mənim qorxum nədir bilirsiniz? Mən düyünlərim, sağam, salamatam, amma sabahımı bilmirəm. Və mənim evladım o internetə düşəcək, düşməyəcəyini mən əmin deyiləm. Biz də anayıq. Biz evladımızı 18 və yaxud 16 və yaxud 18 yaşına kimi böyüdüb, başa çatdırıb, onu bıraq öz başına. O uşağın gələcəyi nə olacaq? Ya cinayətkər, ya uğurur. Darmadan həyat bitiyor. Bizi də internetə çıxandan sonra buraxırlar öz başına və hərən öz taliyinlə də biri oğru olur, biri uğur qazanır, biri heç qazanmır, biri gizli qalır, özünün içində olan hisslərini, təhsilini mi deyim, savadını deyim, istedadını gizli saxlayır. Artıq buna son qoymaq lazımdır, bunun üstündə işləmək lazımdır. Bu uşaqların qeydinə qalmaq lazımdır, bu uşaqları öz başına bıraxmaq lazım deyil. Təhsil arzusu ilə yaşayan uşaqlarımız çox idi, amma bizi gəlmədilər. Nə hiss elədiniz bax bu surətdə? Təbii, hər birimiz çox şeylər hiss elədik, amma mən sizdən xahiş edirəm ki, o xanım mənimlə əlaqə saxlasın. Yəni, mən ona öz ixtisas sahəm üzrə təhsil öyrədə bilərəm, demirəm, diplom verə bilərəm, amma o aldığı təhsillə müayyən işlərlə məşğul olub öz uşağın, övladına çörək pulu qazana bilər.
Yani bu sivil bir təhsil ola bilər. Xanım internet evinden çıxandan sonra tez bazar deyir, eldinde de tez bazar ərə gidip ki, o çıxandan sonra çöldə qalmasın. Ama talih belə bir şeydi ki, ondan kaçmak mümkün değil. Yani hayat yoldaşı da ayrılıb, hatta o elə məqamlar danışmışdı ki, bunun kimsəsi olduğuna göre bunun oğlanın ailəsi de onu bəyənmirdi və istəmirdi. Və yenidən tək qaldı və hətta düşünür ki, mən heç sığortalanmamışam ki, mənim övladım da yenidən mənim həyatımı yaşayacaq və yaşamayacaq. İndi bu, yəni, bu insanların müqabilində biz, yəni bayağı sadaladıqlarımızı necə tənha hesab eləyə bilərik? Yəni biz bunu belə insanlardan danışmalıyıq. Hansı ki, onlar sözün həqiqi mənasında tənhadırlar və onların taliyi, bəxti, qisməti belə gətirir. Və biz, mən düşünürəm ki, bir neçin növbədə belə insanlara kömək eləyəm. Şahit xan, necə təsir elədi bu sözdür? Mən yadıma bir sən nə düşdü? Çox pis təsir elədi, həddən artıq pis təsir. Mənim yadıma bir söz nə düşdü? İsaq Nüydonun bir dənə sitatı var. Deyir ki, biz körpülər salmaq əvəzinə divarlar, hasarlar hördük. Doğrudan da mən Azərbaycana gələn qonaqlara bu hündür hasarları göstərəndə utanıram. Hər birimizin hasarımız var, amma o hasarın anlamı nədir? O hasar elə tənhalığa aparan yoldur da. Yəni, bundan qabaq məhəllə var idi, kənd var idi, küçə var idi, blok var idi, heç olmasa mərtəbə var idi. İndi hər kəsən öz evinə qapanıb, özünə qapanıb. Heç kəs, bəzən fəxrlə biz deyirik ki, mən bir dənə də qonşunun adını bilmirəm. Amma biz əgər müsəlmanıqsa, müsəlman kimi buna yanaşaq. Hər bir müsəlmanın borcudur ki, qonşusunu bilsin, xəbərdar olsun. Yaxınlarının ehtiyacından xəbərdar olsun, onları kömək əlini uzatsın. Hər bir əlində imkan olan insanlar bunu eləməlidir. Amma ki, əgər biz hamımız bugünləri müstəqil Azərbaycan dövlətinin vətəndaşıyıqsa və hər gün səhərdən axşama qədər kütləvi informasiya vasitələri bizim başımıza yeridir ki, bizim belə qüdrətli dövlətimiz var, bizim belə zəngin resurslarımız var. Niyə görə onlar ələ baxım olmalıdır? Niyə görə mənim dövlətim öz vətəndaşına sahib çıxmamalıdır? Qoy mənim dövlətim, niyə görə hər hansı bir qadın gücə bala ilə özünə bir iş qurub və o öz işinə həmən qadını dəvət eləsin, ona kömək eləsin? Niyə görə bu boyda qüdrətli Azərbaycan dövləti öz acizliyini boynuna alsın? Yox, Kifayət xan, mən siz sərt ittiham elədiniz, amma mən belə... Mən sərt olanı deyirəm. Yox, mən düşünürəm ki, bu cür xanımlar sadəcə bayağı Aynur xanımın dediyi kimi müraciət eləyəcək ünvanı və zamanında ona o dövlətin yox, məhz o uşaq evlərində işləyənlərin, məhz təhsil işçilərin günahıdır ki, məhz o uşaqlara normal təhsil, normal hüquqlarını öyrədəcək və normal yol göstərəcək, yol göstərə bilməyiblər o uşaqlara. Bayaqları, yəni bizim hörmətli vəkilimiz bayaqları qeyd elədi ki, baqqalların birliyi var. Hər hansı bir qadın istəyir onun bayaqları söhbət elədi, istəyir fiziki durumu çox güclü olsun, istəyir onun maddi durumu çox güclü olsun, istəyir psixoloji durumu güclü olsun. Həmən qadın təşkilatlanmış deyilsə, hər hansı bir güclü təşkilatın üzvü deyilsə, çox acizdir, çox çarəsizdir. Yəni bizim ölkə, Azərbaycanda da güclü təşkilat, sadəcə adı yaxşı PR olunmuş qadın təşkilatları var amma onların iş olaraq mən qiymətləndirə bilmərəm. Hətta düşünmək lazımdır. Bu barədə ki, nə qədər iş görə bilirlər. Fazil Məhəmməd, məncə bu məsələdə siz fikir verdinizsə, internat sistemi ilə bağlı söhbət elədi. Bugün internat sistemi əslində dağıdıldı. Biz nə isə dağıdanda o boşluğu saxlayırıq və yerinə əvəzləyici bir şeylər tapa bilmirik. Və indi siz fikir verirsiniz də bizdə 12 illik təhsil məsələsi söhbət gedir. Təbii ki, normal, mütərəqqi və dünyada qəbul olunan sistemdir. Amma siz təsəvvür edin, 8-ci sinfi bitirmiş uşaq ahli məktəbə getməyi düşünmür. Bu peşə təhsilini harda alacaqdır? O şəbəkə dağıdılıbdır. Yəni söhbət ondan gedir ki, birinci dağıdandan sonra hansısa yeni bir sistemi gətirəndə o faydalı olmur. İndi bu çöldə yüzlərlə uşaq qalır kimsəsiz, bağımsız. Bu harda təhsil alma? İnternetdə. Yəni o ya zəlzələdən, ya bəlbələdən, atası ölüb, anası ölüb, dəxli yoxdur. Hansısa bir problem yaşayıb ki, tək qalıb. Və buna qayğı yalnız təbii ki, sosial siyasətin natamamlığıdır. Bunu mən qəbul edirəm. Amma bu cəmiyyətin özündə GHT-lərin əsas rolu nədir? GHT-nin əsas rolu dövlətin girə bilmədiyi o dərinliklərə girsin, evlərin içinə girsin, məhəllələrə girsin, orada ayrı-ayrı yaşayan insanların problemini görüb, onu üzə çıxarsın və ona qayğısını göstərsin və dövlətdən də, yaxud ayrı-ayrı qurumlardan da bu istiqamətdə vəsait alsın, o istiqamətə xərcləsin. Çünki dövlət ümumi məfhumdur. Dövlət bütün vətəndaşı alt qatlarına qədər görməyə bilər.
Və digər tərəfdən sosial müavinət sistemini təkmilləşdirmək lazım. Yəni sosial müavinət sistemində öncüllük nəyə verilməlidir? Deyirlər ki, sən filan maaşın azdırsa, bu dolandırmırsa, onda ki, ya sənə sosial müavinət verək. Onda üstünlüyü vermək olar tənha qadınlar, harada ki yaşayır. Demə ona heç bir başqa sənəd tələb eləmədən dövlət müavinət verir. Çünki qadının başqa evdə işləməsi mümkün deyil. Kişidir, uzaq başı bir lapatka götürə bilirsə, bel götürə bilirsə, bir daş götürə bilirsə, gedir birinin bağında işləyir, birinin yolun qırağında işləyir, birinin həyatını belləyir, 5 manat qazana bilir. Buna pis baxa baxmazlar. Amma qadın gəlib kiminsə həyatını belləyəsə deyil ki, o saat başqa bir həyata girdi, sözdür, müəyyən dedikodudur. Bunlar bu problemləri yaşayır. Ona görə də mənim fikrimcə biraz bu ictimai institutların genişlənməsinə ehtiyac var. Bunlar bu məsələnin həllini tapmalıdır. Bayaq siz dediniz məscidlərə məsələn getdik mollanın yanı. Azərbaycanda da bu deyir biz müsəlman cəmiyyəti ona görə biz müsəlmanlığı da müsəlman kimi yaşamırıq axı. Bu mollanın da bəzən mollalar içində də biraz bu təsəvvür də artıq dəyişməlidir. Dindar dinxar. O qədər dürüst, təmiz din xadimləri var ki, yəni ola bilsin bir nanəcibi də var, pisi də var. Biraz bu ümumiləşdirəndə biraz o təsəvvür biraz bəhanələrə çevrilir ki, aha filan istiqamət bizə yanlışdır, bura yönəlməyək. Filan istiqamət yanlışdır. İndi bu xanım çox yaxşı bizim alimimiz də gözəl dedi ki, gəlsin mən onu məbəlli bir ixtisas üzrə hazır. Amma bu bir nümunəni siz elədiniz. Bunu kompleks yeganə yolu özəl sektordur. Bu inkişaf elə, bu sahibkara imkan yaradın. Mən sizə tam əminliklə söyləyirəm. Azərbaycan sahibkarı, inanın ki, qısa müddətdə o əlavə ora-bura pul ödəməkdən canı qutarsa, Azərbaycan çöldə bir Azərbaycan qadını qalmaz. Hamısını işlə təmin eləyər. Çünki qadın əməyi həm də Çindən gəyib adam gətirib işlədə biliriksə, niyə öz ölkəmizdə o imkansız qadını işə cəlb eləmək nə var? Kim bunu istəməz ki? Ona görə də bu kimi məsələlərdə qanunvericilik təkcə həll eləmir. Qanunvericilik də yüzlərlə qanun tətbiq qoy. Hərə öz bildiyinə əri eləyəcəksə, qanunun icrasına nəzarət eləmə imkanı olmayacaqsa, biz gedib küçədən o adamları yığışdıranmarıq. Dəfələrlə dilənçilər məsələsi qaldırılır. Nədir bu dilənçinin küçədən yığışdırma? İş yığışdırmaq üçün də bunu bir sığınacağa qatmırsan, bir iş yol tapmalısan, alternativlər tapmalısan ki, bu yaxşı dilənməyəcək, neynəyəcək? Bir sualımız da var. Bunu tapmalısan, bu alternativ yoxdur. Tamaşaçı bir sual verir ki, sizin fikrinizcə problemlərin aradan qaldırılmasında gender büdcəsi və ya dövlət ailə konsepsiyasının formalaşdırılması məsələsinin həlli yolunu saya bilərimi? Yəni, Rəşid Rumzadə yenidən bizə bir sual verib. Yəni, sualını anladınız. Yəni, yox, düzgün qoymuyor. Baxı, gender büdcəsi nəyi nəzərdə tutur? Elə bir şey mürəkkəb bir şeydir. O, qadına ayrıca şey pul ayrılmayacaq. Orada sadəcə bir problemi. Gender bərabəri haqqında qanun qəbul olunanda qadınlara qarşı diskriminasiya, yaxud da işə ancaq, məsələn, deyək ki, ayrı seçkiliklə qadın götürmürəm, yaxud da bu diskriminasiyanın qarşısını almaq üçün verilə bilər. Amma ona pul ayırmaq bir düzdür. Bir də bir məqama yadıma düşmüşsən toxunum. Bəzən deyirlər, işlə təmin olundu, filan yerdə işləyirəm. Bilirsiniz, müəllim 200 manat maaş alır. Bu 200 manatı hara vurursan vur, kommunal xərcləri görmür. Yaşarsa, həkim 200 manat alır. Məcburdur ki, 5 manat, 10 manat da gələn xəstənin, demək, gətirən cibinə, əlinə baxsın ki, 5 manat. İnsan, bilirsiniz, insanı çox vaxt qınayırıq ki, sən dürüst olmalısan, təmiz olmalısan. Amma həm də deyirik ki, o uşağı böyütməlisən. Həm də deyirik ki, ailəni yaxşı yaşatmalısın. Yəni, bu 200 manatla, 300 manatla bunu yaşada bilmir. Çox vaxt insanı qınayanda, birinci o şərtləri yaradandan sonra, əgər insan harınlıq eləyirsə, harın insanı qınayarlar. Ac insanı heç bir məsələdə qınamaq olmaz. Fazil mən, baxın, buradakı qadınlar da yəqin ki, mənə qatdılar. Bir çox məsələlərdə qadınlar hər zaman şikayət edir ki, Milli Məclis qadınlarla bağlı layihələrdə, qanunlarda çox passivdir və ümumiyyətlə, əsasən də kişi millət vəkilləri bu qadınlarla bağlı məsələ nəsə çox özlərinə yaxın buraxmırlar. Hər hansı bir məsələ. Bir dinləyək. Məsəl üçün dinləyək. Məsələn, o zorakılıqla bağlı qanun olanda, məhşət zorakılıqla bağlı çox uzandı o məsələ və gender problemlərlə məşğul olan insanlar, xüsusən də biraz bunu adlandırmıyor, amma feminist insanlar daha çox buna qıcıqlanmışdı ki, niyə məhz bu məsələ çox uzandı və ya kişi deputatlarımızdan bəziləri bu məsələnin heç qəbul olunmasını istəmirdi. Ona görə ki, təkcə kişilər qadınları dövmür. Qadınlar da bəzən kişilər dövür. Ona görə belə bir yanaşma varmı? Ümumiyyətlə, qadın problemlərinə göz yummaq və ya qadın problemlərini yəni çox da yaxına buraxmamaq. Belə bir varmı məcburiyyət? Yox, belə bir şey yoxdur. Sadəcə bəzi qanunlar var ki, bu Avropada reproduktiv sağlamlıqla bağlı,
məsələ, surrogat ana məsələsində mübahisələr getdi. Bu biraz əslində bilirsiniz, cəmiyyət həyatında artıq nəsə tətbiq olunursa, bunu ümumiləşdirərək cəmiyyətin bir dəyərinə çevirmək olmadan, amma bunun tətbiqi artıq elə bir onsuz qeyri-rəsmi formada həyata keçirilir. Sizin var mı biraz bu müqavimət göstərmək biraz fərqlidir. Amma ikinci bir məsələdə əsas müqavimət oldu. Demək bu gender bərabərliyi ilə bağlı ki, qadınlara daha çox imtiyaz verilir. Bu sonra bəlli bir problemlər yaradır. Bu da xüsusi kişi millət vəkillərinin yanaşması deyildi. Ümumiyyətlə, dəyərlər məsələsidir. Yəni ki, Avropada bu var, bizim mentalitetə uyğun deyil. Bunu qəbul eləsək, biraz ölkədə biraz anormal problemlər. Məsələn, deyək ki, açığı da bəzi məsələlər var ki, eyni cinsdən olanların evlənməsi var. Buna biz hamımız qarşıyıq. Yəni, bu bizim bütün dəyərlərə zidd olan bir şeydir. Bunu heç mənim əlimi də kəsələr buna səs vermədim. Bir məqam amma reproduktiv sağlamlıqdır, başqa məsələlərdir. O şey ki, artıq insan, məsələn, kiminsə uşağı yoxdur, ailə ilə bağlı problem var. Əgər bir uşağın olması bu ailəni yaşadacaqsa, davamlı eləyəcəksə, bunun yolunu aşmağın məncə heç bir narahat. Kimin sualı var? Qısa verin və cavab fazına çıxırız. Buyurun. Mən parlamentin təmsilçisi kimi mən sizin mövqeyinizi bilmək istəyirəm. Bütün dünyada gender bərabərliyi nazirliyi var. Bizdə ailə, qadın, uşaq problemləridir. Sizcə bunun özündə bir segregatizm yoxdur belə. Yəni ailə, qadın, uşaq. Sadə deməsə nə yoxdur? Ailə, qadın, uşaq. Burada kişi yoxdur. Ailə, qadın, uşaq. Bunun adının özündə mənim fikrimcə, mənim bunu deməyə mənim tam ixtiyarım var. Çünki mənim 30-dan çox gender bərabərliyi ilə bağlı mənim məqaləm var, yəni xidmətlərim var. Və o fəndi də tədris edirəm, hər tərəfli ixtiyarım var. Niyə görə burada kişinin rolu görsəm? Bu kişilər üçün bir növ, kişiləri bir növ elə bir... Diskriminasiya. Kənarda saxlamaq. Yox, bir söz necə? Həm də bilavasitə başqa bir məqamı mən burada tuturam ki, qadını bunu sırıyırlar. Ailə deyəndə elə bunu qadına sırıyırlar. Burada kişinin yeri yoxdur. Əslində, patriarxal cəmiyyət kimi bizdə baxılır. Kişinin üstünlüyü olan bir cəmiyyət kimi bağlıdır. Əslində, doğru çox diqqət tutmuşsunuz o məsələni ki, sanki kişidən qoruma ailəni, deyək ki, uşağı, qadını kişinin daha üstün imtiyazlarından qoruma haqqında bir istiqamətində bir nazirlik kimi düşünür. Və əslində doğrudur. Burada çox ayrım vermək doğru deyil. Yəni, müasir cəmiyyətdə, demokratik cəmiyyətdə fiziki imkanları fərqli olduğu təbii nəzərə alınmalıdır. Qadının işləyə biləcəyi sahələr var, işləyə bilməyəcəyi sahələr var. Başqa yerlərdə elə adı ilə dövür. Fiziki, amma doğru bir təsbitdir. Doğrudan onun üzərində düşünmək lazımdır. Aynur xanım, siz də verin buyurun. Əslində, mənim sualımın muhatabı, yəni cavab deyil, Fazil bəy deyil, amma ümumiyyətlə burada Milli Məclisi təmsil elədiyinə görə bir dövlət tərəfindən münasibətini öyrənmək üçün. Azərbaycanda dövlətin qadına münasibəti zaten bəllidir. Bir də icra hakimiyyəti başçısı qadın yoxdur. Nazirlər səviyyəsində qadınların balans yoxdur. Hətta vəziyyət o vəziyyətə gəlir ki, bu özü də bir diskriminasiyadır. Belə bir qərar qəbul olundu ki, heç olmasa birinci mavinlər səviyyətinin icra hakimiyyətlərində qadınlar təmsil olunsunlar. Orada elə qadınlar seçiliblər ki, sağ olsunlar, heç elə bir fəallığı yoxdur. Milli Məclis daxilində qadınların fəallığı Fazil bəy qan eləyirmi? Təbii ki, qadınların sayı ötən ildəkindən bir qədər artdı. Say hesabı danışmayalım. Say hesabı. İndi biz məcburuq ki, say hesabı ona görə danışaq ki, bu biraz tələb olunan kvotaya uyğunlaşmağa çalışılır. Amma ümumiyyətlə qadınların siyasətdə də aktiv olması, ümumiyyətlə ictimai siyasi həyatda aktiv olması olduqca vacibdir. Yəni bunu bu təkcə siyahı ilə müəyyən eləmək çox çətindir. Kvota ilə müəyyən eləmək çox çətindir. Elə indi kapitalizm cəmiyyətidir. Sən məsələn hansısa bir məsələdə dəqiq kvota qoysan ki, bunun 10% qadın olmalıdır. Bu bəlkə iş əmsalına təsir eləyəcək. İstehsalın ümumi yekununa təsir eləyəcək. Bu cür qoymaq olmaz. Bu sadəcə bir mədəniyyət məsələsinə çevrilməlidir ki, cəmiyyətdə qadın deyək ki, daha az hüquqlu olduğuna görə, daha çox məhdudlaşdırıcı amillər olduğuna görə qadına biraz cəmiyyət özü imtiyaz verməyə çalışmalıdır. Milli Məclisdə də say çoxalmalıdır, partiyalarda say çoxalmalıdır. Sizə mən nümunə deyim, bu dəfə Türkiyədə Cumhuriyyət Xalq Partiyasının qurultayında 30% qadın, 35% qadın kvotası qoydular.
Yəni bu qadının siyasətə. Bizdə indi bunu 35% qoysan da siyasətdə aktiv qadın çox azdır. O indi bizə baxan tamaşaçı deyə bilər ki, niyə görə məhz qadınların vəzifələrdə olmağından danışdıq? Əslində ona görə ki, məhz qadınlar vəzifədə olsa qadınların problemini daha çox anlaya bilər deyə o nöqtəyə nəzərdən daha həssas yanaşır və nə qədər vəzifədə qadınlar çox varsa, qadınlar öz ürəklərini, öz sirlərini o qadınlarla yaxşı bölüşə bilər və müəyyən problemlərin müəyyən qismini həll etmək daha tez ola bilər. Amma vəzifədə olan müəyyən xanımlarımız da var ki, təbii ki, bugün qadınlar ona üst tutmaqdansa, məsələn, Fazil bəy kimi millət vəkillərinə üst tuturlar ki, onlardan kömək istəsinlər. Yəni, bu da var. Ona görə də kvota yox, sərişdə. Burada kimsə səsləndirdi, unutdum ki, mentalitet və yetişdirmə tərziniz qadınları biraz siz deyəsən demişdiniz. Doğrudan da mən o məsələyə gəlmək istəyirəm. Baxın, mentalitet və yetişdirmə tərzimiz, xüsusən də qızların yetişdirmə tərzi, qadınları mənəvi olaraq özünü tənha hissələtdirməyə və bəzən də fiziki olaraq tənhaçılığa gətirib çıxartmırmı? Yetişdirmə tərzimizə təşkil. Mentalitetlə bağlı. Çetan xanımın, soruşaq bayaqdan Çetan xanımın söz hüququnu kəsmişik. Buyurun. Yəni, təbii, uşaq ailədə mənə elə gəlir ki, qız uşağına başa salmaq lazımdır ki, sən tam hüquqlu vətəndaşsan. Sən tutaq ki, ailədə oğlan uşağı varsa, ondan kim başa salsınlar? Bunu valideyn eləməlidir. Valideyn nə qədər bilir bunu və nə qədər bunu ana eləməlidir? Özünün valideyn, bilirsiniz, ümumiyyətlə ən yaxşı üsul şəxsi nümunələrdir. Hı-hı. Əgər uşaq ailədə, ata-ana münasibətində bunun şahidi olarsa, görər ki, ata tərəfindən anaya olan hörmət, izzət, hı-hı, qız uşağına olan məhəbbət, xüsusi məhəbbət. Əgər belə olarsa, uşaq da təbii ki, o ruhda böyüyər. Əksinə, mənə elə gəlir ki, Azərbaycan ailələrində qız uşağı daha çox əzizlənir. Bu, bir çox hallarda bu belə olur. Biz indi bugün təbii ki, yeni, az ömürlü bir, cəmsi 20 illik müstəqillik tariximiz var bizim. Müasir müstəqillik tariximiz, hələ bütün qanunlarımız oturuşmayıb, müəyyən cəmiyyətdə naqisliklər var, bunlar hamısı var. Amma ümumiyyətlə bu heç o demək deyil ki, Azərbaycan cəmiyyətində tutaq ki, qıza, qadına münasibət pisdir. Biz ondan danışmırıq, pisliyidən danışmırıq. Sadəcə yetişdirmə tərzində, yəni bəlkə də daha çox əzizləyirik. Ona görə siz deyirsiniz, daha çox qızlar əzizlənir. Bəlkə də bu əzizləmə lazım deyil. Demək lazımdır ki, bax, kişi, oğlan da, qız da. İkiniz də bərabər səviyyədə əzizlənməlisiniz, ikiniz də bərabər oxumalısınız. Bəlkə bu bərabərliyi təmin edə bilmirik. Bərabərlik öz yerində. Ümumiyyətlə, qadın elə bir məxluqdur ki, o həmişə əzizlənmə tələb eləyir, xüsusi münasibət tələb eləyir, incəlik tələb eləyir. Yəni, bu olarsa ailədə, artıq bilirsiniz, insana böyük hüquq verəndə, böyük önəm verəndə, heç də onu deməli ki, naqisliyə aparmır, əksinə, özünə inam hissini artırır. Qadın, qız uşağı başa düşür ki, onun sözü keçəridir ailədə və s. Zamanımız az qaldığı üçün hər birinizdən bu suala qısa bir dəqiqəlik ən azından duyur. Mən mentalitetlə bağlı əvvəlcə deyim, mən hesab eləmirəm ki, bu bizim mentalitetimiz. Yəni, əsrlər boyu belə gəlib. Çünki mən bir dənə misal gətirim ki, bizim Türkiyədə bizi təmsil edən gözəl bizim alimlərimizdən biri Gülarə xanım Yeniseyin bir yazısı vardı. O yazı belə başlayırdı, türk kişisinə dərin saygıyla. Hı-hı. Dünyanın heç bir milləti öz xan, yəni qadınlarına hanım deyə müraciət eləmir. Hı-hı. Hanım deyir, xanım, yəni başımın tacı kimi. Bizim özümüzün sonradan bu əsarətlər altında illərlə işğallar olub, müəyyən təsirlər olub, İslamın təsiri olub, Rusiya müəyyən təsirlər altında bizdə indi qadına böyük önəm verir. Bəli, yəni ki, o səhv olan dini baxışları deyirəm, nəzərdə tuturam mən. Ona görə də bugünkü günə gəlib çıxmış şey yox, qadın müstəqil çox ola bilməz, tək gedib oxuya bilməz. Belə bir düşüncələrdən biz bugün qurtulmalıyıq. Mən bir xanımla razılaşmıram bir şeyə görə ki, qadın əgər həyatı da həqiqətən də qısdırılırsa, ictimai qınaq varsa, ailəsindən sıxıntı görürsə, o gedib öz həyatını yenidən qurmaq hüququna malikdir. İntihar eləməkdənsə, getsin və həyatını yaşasın. Hər kəsə yəni, sübut eləsin ki, qadın güclüdür. Niyə qura bilmir? Çünki onu artıq heç kim öz ailəsinə və xanımlığına yaraşdırmır. Yəni, bu da cəmiyyətin bir, heç bir ana övladına istəməz ki, o boşanmış və ayrılmış bir xanımı övladına alsın. Bunlar var, amma çox az Amma Ramal Bey, güc
işçilər heç vaxt mühakim olub. O sübut eləsə ki, gücün həqiqətən də savadı var, işləyə bilir, öz ayaqları üstündə dura bilir. Hamı ona hörmətlə yanaşır. Mən düşünürəm ki, Azərbaycan mentalitetinin, mədəniyyətində, yəni ailədə qadınlar sıxışdırılır. Mən 4 qardaşım, bir bəlçisi olmuşam, yəni tərbiyədə də kifayət qədər mən düşünürəm ki, Azərbaycan qadınına azadlıq verən amillər çoxdur və bundan istifadə etmək lazımdır. Mən düşünürəm ki, Azərbaycan cəmiyyətində qadınların hüquqları tapdanılan qanunlar var. Bu qanunları bilmək, öyrənmək və onu yəni öz həyatında ona əməl etmək lazımdır. Qızları ailədə düzgün tərbiyə eləməlidirlər. Yəni qız ailədə öz hüquqlarını bilməlidir, vaxtında ailə qurmalıdır, ailəsini qorumağı bacarmalıdır. Yəni ərin övladların qayğısını çəkməyi bacarmalıdır. Bu bizdən tələb olunan birinci məsələdir. Aydındır. Kifayət xanım, baxın, bəzi insanlar var ki, hətta xanımlar, yüksək vəzifəli xanımlar, Milli Məclisin təmsil edən xanımlarımız, hamısını demirəm, bəziləri adətən bu cür diskussiya verilişlərində, müzakirələrdə efirdən bəzi mesajlar verirlər ki, qadının məsəl üçün birinci borcu məhz ana olmaqdır. Qadının məsəl üçün üzr istəyirəm sözümə görə məsəl üçün ilk borcu məsəl gözəl uşaq dünyaya gətirmək və o uşağı böyütməkdir. Yəni bunlar aydındır, bu təbiidir və hər kəs istəyir ki, çox gözəl ailəsi olsun, çox gözəl xanım olsun, çox gözəl övladı olsun. Buna qarşı deyilik. Amma məhz xanımlara bu mesaj dəfələrlə verilmək, yəni xanıma sadəcə bir məişət səviyyəsində görmək, ananı sadəcə bir mətbəxtdə və övladının yanında görmək, sizin də danışırsınız və Aynur xanım dedi ki, nazir ola bilmir və ya icra hakimi ola bilmir, hər hansı bir şey. Yəni düşünmürsünüz ki, bax, bu da yetişdirmə tərzi, bu da mentalitet, bu da dəyərlərdir, məhz birinci mənəvi olaraq, sonra da daha doğrusu, sonra da gəlib çıxarda bilər fiziki tənhalığa. Siz dediniz deputat, qadın deputat belə deyil. Məsələn, həmən qadın deputata sual vermək lazımdır. Bəs niyə görə siz özünüz siyasi arenada özünüzü belə realizə eləmişsiniz? O da qadın qısqanclığıdır. Çox təəssüf ki, bugünləri Azərbaycan reallığında qadınların arasında bir-birlərinə həmrəy ola bilmək bacarığı yoxdur. O nümayiş elətdirmir. İkincisi də ki, çox qadınların, çox biz kişiləri qınayırıq, azadlıq verilmir, azadlıq alınır. Qadınlarımızın özləri çox passivdirlər. Çox zaman passivlik nümayiş elətdirlər. Ən əsası o tərbiyə mən qayıtmaq istəyirəm. O deyir, bəzən biz ailədə düzgün tərbiyə eləmirik. Həqiqətən, ənənəvi tərbiyə nədir? Oğlanlar diribaş olsun, qızlar itaətkar olsun, oğlanlar çalışqan olsunlar, hər yerdə özlərini göstərə bilsinlər, qızlar isə nə qədər çox xidmət eləsələr. Yəni, hər bir mesajda, ailədə verilən mesajda qızları özəl bir sferə sıxışdırırlar, oğlanlar üçün isə ictimai sferanı daha da genişləndirirlər. Və hər hansı bir diribaş bir qız olanda ona ağıllı diribaş demək əvəzinə dikbaş deyib ruhdan salırıq. Bu da bugün bizim ailələrdə qızı olan münasibət. Bir nəfər tamaşaçımız da yazıb ki, Talə Cəfərov adında tənha qadın problemi indiki problem deyil, o cəmiyyətlər güclü olur ki, dövlət tənha qadının, kimsəsiz ailələrin daimi qayğısına qalır. Bəzən olur ki, elə tənha qadınların övladları sonradan gəlib yüksək vəzifələrə yiyələnib dövləti idarə edəcək və o necə idarə prinsipinə söykənəcək sonradan? Fazil müəllim, əsasında xüsusən sizdən soruşmamızı istəyiblər ki, yəni o tənha qadının sonradan övladı yüksək vəzifəyə gəlib çıxa bilər, amma o idarəçisi necə olacaq? Yəni onun təhsili aldığı, tərbiyə gördüyü, davranış gördüyü mühit sonradan onu dəyişdirib hər hansı bir daha aqressiv, daha gərgin, daha fərqli, yəni istiqamətdə idarəçiliyə gətirib çıxartmaq. Həzrət Əlinin bir gözəl sözü var. Deyir, adamlar atalarından çox yaşadıkları zamanı oxşuyurlar. Ona görə də zaman necə onları hazırlayacaq, bu başqa məsələ. Amma mən ümumiyyətlə bir şeyə bilirəm ki, Azərbaycan qadınının da, kişinin də potensialına güvənmək lazımdır. İmkanlar açılsa, mümbit bir şərtlər oluşsa, siz özünüz şahidi olarsınız ki, bu cəmiyyətdə ticari zəkası yüksək olan, bəlli bir ailə yapısı kifayət qədər sağlam olan bir cəmiyyət sosial o çətinliklərin məncənəsində boğulmasa, kifayət qədər düzənli, kifayət qədər normal bir cəmiyyətdə inkişaf edə bilər. Ona görə də Azərbaycan qadınının məncə əsas problemi o hazırlıq ilkin o bazisin olmasıdır. Bax, bir nümunə sizə deyim. Siz özəl xanım kolleci, mən həmişə bunu vurğuluyuram. Bir qadın, təsəvvür edin, o inqilab 20-ci əsrin əvvəllərində, o, demək, aparıcı ziyalılarımızın qadınları, böyük əksəriyyəti, rus dilini, ingilis dilini mükəmməl bilirlər, fortepianoda çala bilirlər, dərziliyi bilirlər, bütün ixtisasları bilirlər.
Bir ailə üçün, bir qadın üçün nə lazımsa ibtidaidən onu öyrənir. Sonra nə inkişaf eləyərsə, bu daha müsbət bir şey. Mən sonda istərdim ki, yəqin ki, yekunu aşanda... Yekunu aşırıq və mən istəyirəm soruşum, baxın, orada iki tamaşaçımız demişdi ki, nə təklif eləyirsiniz? Biri demişdi ki, qocalar evinə atmaqdan başqa nə təklifiniz var? İkincisi də demişdi ki, bu cür hallarda, bu cür problemlardan qaldırmaq üçün konkret təklifləriniz nədir? Sosial müavinət sistemində tənha qadınlara yönəlik... Şəbəkə genişlənməlidir, imtiyaz genişlənməlidir. Çünki bu nəzərə alınmalıdır ki, bunun başqa cür işləyərək gəlir gətirmə imkanları məhduddur. Bu təkcə qabiliyyətlə bağlı deyil. Sadəcə kəsdə uşaq məsələsi var, deyək ki, müəyyən çevrə məsələsi var. Bunlar nəzərə alınmalıdır. Və mən hesab edirəm ki, biraz niçbin sonluqlar halda şey, məsələ var. Xanımların da təklif edirəm qısa. Novruz bayramı münasibəti ilə də xanımlarımız başda olmaqla bütün Azərbaycan xalqında təbrik eləyirik. Biraz daha gələcəyə biraz həqiqətən biraz daha inançlı. Bəzən dedilər ki, biz gələcəyi görmürük. Gələcəyi görmür. Bilirsiniz, bütün dövrlər belə çətin olur. 13-cü, 14-cü əsrdə kimizə tonqalda yandırırdılar, başqa cür olurdu. Adamlar elə bir bəlkə 100 il qabaq bundan daha rahat cəmiyyət olur. Bizim ona görə buna çox ruhdan düşmək lazımdır. 3 dəqiqəni çox xahiş eləsəm sizdən çox qısa bir şəkildə dördünüz arasında paylaşa bilərikmi? Aynur xan, başlayıq sizdən. Təklifiniz nədir? Mən əvvəlcə onu demək istəyirəm ki, qadınlar dünyaya ədalət gətirir, mədəniyyət gətirir cəmiyyətə. Ona görə ki, heç bir kişi, 5 kişi bir yerdə olanda bir yerinə, bir-birinə baxıb bir özünə çəki düzən vermir. Amma orada bir dənə qadın varsa artıq öz hərəkətlərinə, öz danışığına fikir verirlər. Burada ümumiləşdirmək yaxşı deyil. Mən onun üçün nəzərə çatdırıram. Hər qadın da belə deyil. Ona görə də gəlin ümumiləşdirməyək. Buyurun. Yaxşı. Mən təklif eləyərəm. Birinci ailələrə düşən məsələsini, dövlətdə düşən məsələləri Fazil bəy açıq bəli ayırdı. Mən ailələrə düşən mütləq qızlarınızı oxudum. Mütləq qızlarınızı oxudun və onlara biraz müstəqil olmaq üçün şərait yaradın ki, onlar sabah sizdən, sizin asıllığınızdan qurtulanda mütləq kimisə asıllığı üçün can atmasınlar. Buyurun. Azərbaycan reallıqlarında bölgələrdə mədəniyyət evlərinin ərzində, sosial təminat idarələrinin ərzində qadınlara həm müəyyən kurslar təşkil eləmək olar, onların yaradıcı qabiliyyətlərini inkişaf edətən tədbirlər keçirmək olar ki, onlar özlərini realizə eləməyin yollarını tapsınlar. Kifayət xanım, buyurun. Sizdə. Qadınların mənə gəlir ki, yenə də təhsil, çünki təhsildən başqa qadını güclü eləyən ikinci bir amil tanımıram. İkincisi də mən onu demək istəyirəm ki, ailədə heç olmasa qərar qəbul eləmədə qadınlara da qulaq asınlar. Burada bir sual çıxır, təbii ki, onun başqa mövzumuzun mövzusudur. Hər təhsilli qadın güclüdürmü? O da yox, var, amma da ona görə təhsil, təhsil güclü eləmir. Mən sağlam, əsr təhsil, bugünkü gündən uzlaşıq. 30 saniyəmiz qalır. Qadınlar arasında marifləndirmə işinə xüsusi ehtiyac var. Bu yöndə çox böyük işlər həyata keçirilməlidir. Bu mövzuda layihələr yazılmalı. Azərbaycanın ən ucqar bölgələrində belə qadınlara öz hüquq imtiyazları izah olunmalıdır və hansı bölgələrdə tənha qadınlar varsa, onlarla bağlı dövlət qarşısında, aidiyyəti orqanları qarşısında məsələlər qoyub həmin məsələləri həll etmək. Dünyada heç bir qadın tənha qalmaz. Təşəkkür edirik hər birinizə. Ümid edirəm ki, tamaşaçılar mənim bu aparıcılığımdan razı qaldılar. Çünki maksimum dərəcədə çalışdım. Hər kəsə bərabər söz hüququ düşsün. Rejissorum da məndən razı qaldı ki, proqramı zamanında bitirdim. Hər zamankindən fərqli olaraq. Hörmətli tamaşaçılarımız, sağ olun. Biz gələn həftə yenə görüşəcəyik. Çalışacağıq yenə sizi maraqlandıran, sizi düşündürən problemlərə toxunaq. Nə deyək? Hər kəs öz tənhalığını, öz təkliyini özü qura bilir. Bəzən bu bizim əlimizdə olmur, bəzən bunu bizə Allah yazılır. Amma ən azından bu tənhalıqdan çıxmağa cəhd eləmək lazımdır. Yəni, sosiallaşmaq və bu insanları özünü mənəvi olaraq tənha hiss eləməməsi üçün müəyyən addımlar ata bilərlər. Gələn həftə görüşmək ümidi ilə. Sağ olun.